İlk önce hamınızı salamlayıram, hamıya xoş gəldin deyirəm. Mən şəhid Elmar İbrahimovun anasıyam Mingəçevir şəhəri. Mənim şəhid ailələrim, başınıza dönüm sizin. Kimsə sual verəndə cavab vermək belə mənim üçün çox çətin gəlir. Sevincim doğru deyil, özümü boş bir yolda hara gedəcəyimi bilməyən birisi kimi hiss edirəm. Başa salmaya çalışsam da kimsə anlamayacaq. Sözlər boğazımda düyünlənir. Gün getdikcə içimdə daha böyüyür. Hər kəs hər şeyin yolunda olduğunu düşünür. Amma mənim içimdə bir boşluq, bir həvəslə etdiyim şeyləri daha etmək içimdən gəlmir. Sonu bilmədiyimiz yollarda Allahımız sənə güvənirik. Biz şəhid ailələri. Sənə sığınırıq ya Rəbbim. Sağ olun, var olun.